Milli Hidrometeorologiya Xidməti fevralın 16-sına gözlənən hava şəraiti haqqında məlumat yayıb. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 7-10 dərəcə isti olacaq. Bakıda gecə 2-4, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək. 770 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-70% olacaq. Azərbaycan rayonlarında arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənir, gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 7-10 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Siz fevral ayının 16-sında olan hava haqqında məlumatı dinlədiniz. Gündəlik hava haqqında məlumatlardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.